Vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bugünləri sizə Xırdalanda, Abşeron Gənclər Şəhərciyində Əldiyat Ticarət Mərkəzi ilə üz-üzə olan bu kompleksdə gözəl 3 otaqlı evimizi təqdim edəcəyik. Evimizin ümumi sahəsi 83 kvadrat metrdir, 3 otaqlıdır. Birinci mərtəbədə yerləşir. Gördüyünüz kimi geniş həyəti var, parkovka üçün, maşın saxlamaq üçün geniş həyəti var. Ətrafda məktəb, mağaza və digər yaşayış obyektləri var. Və bundan əlavə də onu bildirim ki, dayanacağa, yəni əsas yolun tam üstündədir. Rahatçılıqla gediş-gəliş təşkil etmək mümkündür. İndi isə biz mənzilimizin içərisinə keçək. Mən sizə ətraflı olaraq bütün otaqlarla tanış edəcəm və evin qiymətini videonun sonunda bildirəcəm. Bir daha vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Deməli, evimiz 3 otaqlıdır. 83 kvadratdır, 83 kvadratdır. Gördüyünüz kimi təmir tamamlama işləri gedir. Tam olaraq təmirli şəkildədir. Hər bir şey var. Qaz, su, işıq daimidir. Kombi xətləri çəkilib. Bundan əlavə onu da bildirim ki, evimiz sahibindən satılır. Ekranda nömrələri görəcəksiniz. Birbaşa olaraq əlaqə saxlayıb, evlə bağlı bütün suallarınızı, sizi maraqlandıran sualları verə bilərsiniz. Mən sizə ilk növbədə zal hissəmizi təqdim edim. Gördüyünüz kimi zalımız çox genişdir. Ətraflı olaraq mən sizə göstərəcəm hər bir tərəfdən. Baxın, bu giriş qapımızdır. Giriş qapısından keçən kimi geniş belə bir sahə var və bu hissəsi zal kimi nəzərdə tutulub. Zövqə uyğun olaraq bura televizor da yığıla bilər. Bütün elektrik işləri, santexnik işləri və s. hər bir şey görülür, tamamlanır. Sadəcə evdə xırda cüzi işlər qalır, onlar da bitəcək. Mən sizə bu tərəfdən də görsədim, baxın. Deməli, döşəmə hissəmiz laminatdır. Belə uzunlu laminatlardandır. Evdə, mətbəxtdə və sanitar qovşaqda isti döşəmədir. Yəni, çox lop oldu. Çox genişdir zalsınız. Baxın, mən sizə görsədim. Belə bir geniş zal hissəmiz var. Daha sonra burada belə bir kladovka yeri var. Yəni istəyə uyğun olaraq evdə artıq əşyalar yığmaq olar və yaxud da digər xırda bir otaq kimi, əl damı kimi də istifadə oluna bilər. Gördüyünüz kimi mən sizə onu da bildirim ki evimiz Xırdalan ərazisində sayılır. Abşeron Gənclər Şəhərciyindədir, bir daha bildirim. 3 otaqlıdır. 83 kvadratdır. Və kubca veriləcək. Yəni kubca verilmə üzrədir. Bu bizim digər otağımızdır. Buranı həm kabinet kimi də istifadə eləmək olar və yaxud da uşaq otağı kimi də istifadə oluna bilər. Ev özü çox işıqlıdır. Bir daha onu bildirim ki baxın, mən sizə pəncərədən mənzərəni göstərəcəm. Yəni binanın birinci mərtəbəsi sayılır. Gördüyünüz kimi çox genişdir. Bu otağımızda mən sizə hər tərəfini təqdim edim. Kombi radiatorları, kombi avadanlığı, hər bir şey hazır vəziyyətdədir. Qaz, su, işıq, internet var. Binanın ətrafında məktəb, bağça, qadın salonu, kişi salonu və s. yaşayış obyektlərimiz mövcuddur. Və tam olaraq köçüb yaşamalı evdir. İndi mən bir daha sizə digər tərəfdən zal hissəmizi göstərdim. Daha sonra digər otaqlarla tanış edəcəm. Baxın, zal hissəmizdə tavan belə bir kantlarla yığılıb, gördüyünüz kimi.
İndi biz mətbəx hissəsinə keçək. Baxın, hörmətli izləyicilər, mətbəx hissəmizdə isti döşəmədir, çoxlu poldur, kombinizator qoyulub, kukla meybeli, yəni qalacaq evdə. Mən sizə ilk növbədə kuklanın sahəsini tək görsədim, görəsiniz. Çox genişdir, yəni darısqal bir mətbəx deyil. Gördüyünüz kimi bütün lazımi işlər görülüb. Soyuducunun yeri və s. hər bir şey nəzərə alınıb. Bu bizim mətbəximizdir. İndi biz burada belə xırda bir balkon hissəmiz var. Onu da təqdim edim sizə. Zövqə uyğun olaraq bu hissəni açıqda saxlamaq olar. Gördüyünüz kimi kombi avadanlığı və əlavə Ariston da var. Balkon hissəmizdir. Mən sizə bir daha təqdim edim mətbəximizi. Daha sonra digər otaqlara keçəcəyik. Bu bizim mətbəx otağımızdır. Genişdir. Kifayət qədər genişliyi var. Kukla meybeli yığılıb. Bir daha təkrar edim ki, evin ümumi sahəsi 83 kvadratdır. 83 kvadratdır. İndi mən sizə sanitar qovşağımızı təqdim edəcəm. Sanitar qovşağda da isti pol nəzərdə tutulub, yəni isti pol var. Baxın, hörmətli izləyicilər. Belə bir genişlikdə. Gördüyünüz kimi sanitar qovşağımızdır. Mən sizə bu tərəfdən də təqdim edəm, baxasınız. Kombi radiatoru hamam üçün nəzərdə tutulmuş, o da var. Baxın, hörmətli izləyicilər, bu bizim yataq otağımızdır. Çox genişdir. Mən sizə hər tərəfli görsədəcəm. Onu da bildirim ki, ev sahibindən satılır, ortada vasitəçi yoxdur. Ekranda nömrələr görəcəksiniz. Müraciət edin, evlə bağlı suallarınızı verin. Real alıcılara kanalımızdan gəldiklərini bildirsələr, əlavə indirim də olunacaq ev sahibi tərəfindən. Belə geniş evdir. Tavan hissəsi də yığılıb. Zalda olduğu kimi kantlarla. Və genişdir. Bütün otaqlarda pəncərələr küçəyə açılır, yəni ön tərəfi tutan bina yoxdur və yer çəkən də ev özü birinci mərtəbədədir. Tam olaraq, yəni yaşlı adamların çıxıb girməsi üçün, uşaqların çıxıb girməsi üçün evə heç bir çətinlik yoxdur. Ekranda nömrələr görəcəksiniz, müraciət edin, bütün suallarınızı evlə bağlı, yerləşməsi ilə bağlı verə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Ən yeni çıxan videolara öz fikirlərinizi, rəylərinizi bildirin. Evlə bağlı, evin yerləşməsi ilə bağlı, hansı zonalarda evlər görmək istəyirsiniz, onunla bağlı fikirlərinizi bizlə bölüşün və öz dostlarınızla, tanışlarınızla paylaşın videoları. Təşəkkür edirik.